Hayırlaşır. Güneş sisteminin merkezinde. Güneş olmasa yer planetinde ne baş verir? Həyat olmaz. Güneş sistemi nədən ibarətdir? Güneşdən, planetlərdən, peyikdən. Güneşə yaxın olan planetlər hansılardır? Merkuri, Venera, Yer, Mars. Bəs planet, hansı planetlər Güneşdən uzaqdır? Jüpiter, Saturn, Uran, Neptun. Yerin peyki? Aydın. Aynı işığı var? Yox. Bəs necə o axşamlar işıq saçır? Axşam olanda yavaş-yavaş ayının üstünü örtür. Sonra isə onda əslində o ayın dalında günəş olur. Günəş ona işıq saçır verir. İşıq verir. İşıq verir.